Selam bütün Türk milletine. Ermenistan'ın nüfus vaziri Paşinyan İran'a sefer edilen zaman Ararat klubunda bir tane plakart çıxartdılar. Qarabağ Ermenistan'ındır. Ve bu qaziyaya etiraz eləmək için Tabriz'in Səhənd stadyumunda Azerbaycan'ın müqəddəs bayrağını çıxartmaq için bir ay 10 gün həbsdə oldum. Ondan sonra şərti azad oldum. Hər həftənin çarşənbə günü imza etməyə gələk gedərdim. Dərhal hazır ülkəni tərk eləmişəm və istəyirəm bu bir ay 10 gündə ki, nəzir işgəncə olmuşam, onları bir ləzə görsədim. Bu mənim vəziyyətimdir ki, nəzir işgəncə olmuşam və istəyirəm bu rejimin əsli üzrünü görsədim bir ləzə. Bu axırda istəyirəm Turan TV-nin web saytından və məni dünyaya göstərmək üçün təşəkkür edirəm. Yaşasın Azərbaycan.